Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Və salatu və selamu ala nebiyyina Muhammedin və ala alihi və sahabetihi ecma'in. Rabbi işrah li sadri və yessir li amri və hlul uqdatan min lisani yefqahu qavli amma ba'd. Möhtərəm qardaşlarım, ən mühümcə özümə, sonra isə sizə Allah Teala'dan haqq təqvasından qorxmağı nəsihət edirəm. Çünki haqq təqva Allah Teala'nın razılığını qazanmaq üçün və Allah Teala'nın həm bu dünyadakı, həm də ki axirətdəki verəcəyi nemətlərin qəlbdə olan ən böyük daşıyıcılarından. Çünki təqvanın əsli qəlbdədir. Və əsl təqva da gizlində olan təqvadır. Çünki zahirən Ömər ibn Xattab kimi gəzmək rahatdır. Zahirdə Ömər ibn Xattab kimi olmaq, Ali ibn Abi Talib kimi olmaq, Abu Bakr kimi olmaq, Sıddıq kimi radiyallahu anhu, Uthman ibn Affan kimi olmaq rahatdır. Amma gizlində isə onların kölələri kimi, onların işçiləri kimi olmaq çətindir. Ona görə təqvanın da əsas məskəni, əsas yeri qəlbdir və qəlb də gizlində olandır. Və Allah Teala'dan istəyirəm ki, bu təqva ilə bizi zinətləndirsin. Və bu gün danışmaq istədiyim bir qısaca bir nəsihət olaraq qardaşlarım, bir mövzu olaraq hər bir müsəlmanın boynuna, istər o müsəlman Allahdan çox qorxan olsun, istərsə də o müsəlman Allahdan gücü çatan qədər qorxan olsun. Fərq eləməz, hər bir kəsin boynuna Allahın dininə dəvət eləmək vacibdir. Və hər bir kəsin də öz həyatında yaşadığı bir xətti var və öz axarı var. Və o axarın içində o Allahın dininin dəvətçisidir. Və Allah Teala'nın dininə dəvət etmək üçün ən böyük səbəb isə əxlaqdır. Əxlaq Allah Teala'nın dininə dəvət etmək üçün ən böyük və ən birinci amildir. Çünki əslən kənardan baxan heç vaxt bilməyəcək sənin qəlbində nə qədər elm var. Sənin qəlbində Allahın kitabından nə qədər var. Sən gecələr namaz qılanda necə olursan. Sənin halın qəlbində necədir. O əslən zahirə baxacaq. Çünki zahir əməllər dəvətdir. İstər xeyir əməllər olsun, hətta şərdə də belə zahir əməllər dəvətdir. Diqqət yetirin qardaşlarım. Zahirdə baş verən günahlar çox yayılır, yoxsa daxili günahlar çox yayılır. Zahiri günahlar çox yayılır. Məsələn, siqaret zahiri günahlardandır. Amma gör nə qədərdir. Amma elə günahlar var, siqaretdən də böyük günahdır. Elə günahlar var, siqaretdən də böyükdür. Məsələn, nifaq. Amma siqaretdən azdır. Çünki bir günah ki, zahirdə çoxalırsa, dəvət gedirsə, artıq o çoxalır. Götürəndən çoxdur. Və din də belədir, ibadətlər də belədir. İnsan zahirində Allahın dinini nə qədər göstərəcəksə və o qədər də Allahın dininə dəvət edəcək. Və əxlaq o zinətlərindən üstünüdür. Əxlaq elə bir zinətdir ki, İnsanın hər bir halında görünür. Hətta o yatanda da belə. Hətta əxlaqlı insanların yatmağı ilə əxlaqsız insanların yatmağı fərqlidir. Sa'id ibn Musayyib radiyallahu anhu ondan Allahın dini haqqında soruşanda, hər hansısa şəriətin hökmünü soruşanda rahiməhullah və radiyallahu anhu o heç vaxtı, hətta xəstə olanda qalxa bilmir və yanında olanlardan xahiş eləyir ki, belimi qaldırsınlar. Onun belini dikəldirlər. Belini dikəldəndən sonra verilən bəzi suallara cavab verir. Və ondan soruşulduqda ki, yatdığın yerdə məgər sənin hal-hazırda yataq xəstəsi olmağın nə sənin günahın deyil, nə də Allahın sənə etdiyi bir zülm deyil. Səbəb nə idi ki, Allahın dini yatan yerə danışmadın? Və deyər ki, Muhammed sallallahu aleyhi və səlləm Allahın dini yatan yerə danışmayıb. Və utandım, xəyal edim Allah Teala'dan ki, Allahın dinini yatdığım halda danışım. Bəli. İnsan yatdığı halda da, oturduğu halda da, gəzdiyi halda da Rəbbini zikr eləməlidir. Amma Allahın dinindən danışmaq və Allahın dinini nəsihət etmək isə fərqlidir. Çünki onlar sünnəni bilənlər idilər. Sünnəni bilənlər, sünnəni ən güclü yaşayanlar, ən çox yaşayanlardır. Və o Peyğəmbər sallallahu aleyhi ve səlləmdən heç kim, əlavə bir fayda olaraq qardaşlarım, gətirə bilməz ki, Allah Rasulü desin ki, kimsə uzandığı halda Allahın dinini danışa bilməz. Yəni, ya dərs və yaxud hər hansıda bir şəriət hökmü vermək, qadağandır deyə bir şey yoxdur. Amma Sa'id ibn Musayyib və onun timsalında, misalında olan alimlər, sələflərsə, onlar bilirlər ki, heç vaxt Allah Rasulü yatdığı halda Allahın dinini danışmayıb. Əgər Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellem yatdığı halda Allahın dinini danışmayıbsa, demək o dəbdən deyil. Yəni, necə ki, bugünkü müsəlmanların, bugünkü ümmətin tam əksi. Subhanallahil-azim. İnsanlara hər hansısa bir məsələnin ədəbdən olmağını deyəndə, hər hansısa bir məsələ ədəbə qayıdır deyəndə, sənə verilən ilk sual məgər haramdır?
Məgər bu şey haramdır? Məgər o şey haramdır? Onu eləməyəndə insan dindən çıxır və s. və s. və s. Ən qəribəsi və ən təəssüf hissə doğuran budur ki, müsəlmanlar bir-birlərinin aralarında ədəblərini qoruyub saxlaya bilmirlərsə, başqaları ilə necə ədəbli olacaqlar ki? Necə insanların başqa Allahın dinini bilməyən, dinində savadsız və cahil olan insanların içində Allahın dinini necə ədəblə göstərəcəklər ki? Bir dinin iki təmsilçisi, iki namizədi öz aralarında ədəbli ola bilməz. Onlar başqalarına Allahın dinini nə ilə göstərəcəklər axı? Zahirən sən bilirsən Allahın dininin və hüdudlarını, amma insanlar var, əslən bilmirlər. Cahillik üzrə olduğuna görə hətta insanların hərdən danışdığı bəzi şirk və küfr olan sözlər haram olaraq belə hətta qəbul olunmur. Recep İbn Teymiyyə rahimehullah deyərdi ki, elə söz var ki, bir nəfər desə o dindən çıxar. Elə söz də var ki, o həmən sözü başqası desə dindən çıxmaz. İnsanın halına görədir, dinini bilməsinə görədir. Və necə ki, o bəzi bidət firqələrinə, o bidət firqələri ki, onların bidətləri onları küfrə aparırdı. Və onlar həmən bidət firqələrinə deyərdi ki, əgər mən sizin dediklərinizi desəydim, yəni sizin dediklərinizi təsdiq etsəydim, vallahi mən kafir olardım, yəni dindən mürtədd olardım. Amma deyim, mən sizi kafir görmürəm. Çünki insanın halı artıq onunla müamilə olmağına səbəbdir. Subhanallahil-azim. İki bir-birinin halını bilən insan bir-birinə əxlaq ola bilmir. İki bir-birinin halını bilən insan, iki eyni yolu gedən insan bir-birinin əxlaqı ola bilmir. Başqa hansı insan əxlaq göstərmək olar? Əksinə rahat olmalıdır iki müsəlman, iki qardaş, iki sələfi, iki əhl-i sünnə. İki o kəs ki, sahabələrin adını çəkəndə fəxr edir. O iki kəs daha rahat olmalıdır, daha bir-birlərini başa düşən olmalıdır bir-birlərinin arasında. Onların arasında bir başa düşməyin qabiliyyəti yoxdursa, əgər onlar bir-birlərini əxlaqla, ədəblə başa düşə bilmirlərsə, Allahın dininə çöldə necə dəvət eləyəcəklər? Çünki əhl-i sünnənin bir-biriləri ilə zahirən də olsa, artıq onların içi sayılır. Yəni, o da bir növ gizlindir. Əhl-i sünnənin içində olan əməllər gizlin kimidir. Çünki onlar bir bədəndirlər. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem onları bir bədən kimi, müsəlmanları, möminləri, Allaha və Rasuluna tabi olanları bir bədən kimi vəsf elədi. Hətta elə bir vəsf etdi ki, başqa bir üzvün çəkdiyi ağrını, ağrınmayan bir üzv ağrısını çəkir. Subhanallahil-azim. Bədən kimi, bir cəsəd kimi olan müsəlmanlar ədəb göstərə bilmirlərsə bir-birləri ilə, onlar Allahın dininə hansı ədəblə dəvət edirlər? Və necə ki, deyirlər ki, zaman var idi, qövmlər var idi ki, onlar Allah Rasulundan və Allah Rasulunun sahabələrindən Allahın dinində olan, yəni Rasulun dinində olan, yolunda olan, həyatında olan sünnələri əməl etmək üçün soruşardılar. Və zaman gəldi, ümmət gəldi ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnələrini tərk etmək üçün soruşdular. Çünki onlar bilirlər ki, subhanallah, mənfur şeytan, gör onları necə öyrədib. Əslində öyrədib. Çünki insan, müsəlman bilir ki, sünnələri tərk edən günah daşımır. Mənfur şeytan o elmi onu gör necə öyrədib. Orada o sünnələri tərk etmək üçün soruşur. Soruşur, əgər sünnəsə onda heç nə olmaz. Amma başa düşə bilməz ki, o sünnənin də gəldiyi yer, fərzlərin də gəldiyi yer eyni yerdir. 7 qat səmanın üzərində olan, ərşin üzərində olan Allah, məkansız. Məkansız olan Allahdan gələn hökmlərdir. Misvaq da Allahdan gəlib. Gündə 5 vaxt namaz da Allahdan gəlib. Hamısı Allahın dinidir. Hamısı Allah Taala'nın nazil etdikləridir. Əgər bunları bir-birlərinin arasında əxlaqla, ədəblə davrana bilməyən, yaşaya bilməyən müsəlmanlar sabahlarım Allahın dininə dəvət edəndə hansı əxlaqın sahibi ola biləcəklər? Ona görə də Peyğəmbər sallallahu aleyhi ve sellem ümmətini sahabelərinin yanında, ən xeyirlərin yanında vəsf edərək dedi ki, zaman gələcək. Yəni qiyamətdən əlamətlərindəndir. Və bu gün də görünür. Və Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, zaman gələcək, müsəlmanlar zəifləyəcəklər. Sahabelər dedi ki, subhanallahil-azim, insanlarda olan gözəl zənnin miqdarına bax. Bu sözdə Allah Rasulunun sözündən dedilər ki, ya Rasulullah, məgər onlar o qədər az olacaqlar? Gör, nə qədər gözəl zəndə olurlar bizlərə qarşı. Məgər onlar o qədər az olacaqlarmı ki, onlar zəll olacaqlar və yəni zəif olacaqlar. Çünki onlar bilirlər ki, Allahdan qorxanlar çoxaldıqca güclənər. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, əksinə, onlar suyun gətirdiyi çör-çöp kimi olacaqlar. Və diqqət yetir, Peyğəmbər sallallahu aleyhi ve sellem deməli ki, hansı atılmış bir odun parçası kimi. Suyun gətirdiyi heç bir çör-çöp yararlı deyil. Nə yandırmağa yararlıdır, nə də başqa şey istifadə etməyə. Amma başqa hansı ki, qırılıb tökülən ağaclar ən azından yandırmağa da yararlıdır. Amma suyun gətirdiyi
kim bilirsə bilir. Suyun gətirdiyi çör-çöplər isə heç bir şey yararlı deyil. Heç bir şey üçün onu istifadə etmək olmaz. Peyğəmbər sallallahu əleyhi və səlləm öz ümmətini baxana bənzətdi. Ona görə də çör-çöp kimi olan ümmət Allahın dininə nə ilə dəvət edir? Çör-çöp miqyasında, çör-çöpün qədir qiymətində olan müsəlmanların əxlaq arasında sizcə? Deyildiyi kimi, qardaş qardaşla əxlaqlı ola bilmir. Bəli, sahabələrin xətaları var idi. Sahabilər də xəta eləyərdilər. Sahabilər də bir-birləri ilə etdikləri xətalar var aralarında. Amma onlar xətaları nə qədər böyükdürsə və bir-birlərindən böyük üzr istəməyi bacarırdılar. Və o zaman ki, Ömər ibn Xattab radiyallahu anhu, Əbu Bakırla Sıddiq radiyallahu anhu Allahın dinindən bəzi şeyləri danışarkən səsləri qalxdı. Və Allah Teala öz kitabında onlar haqqında ayə nazil etdi və Peyğəmbər sallallahu əleyhi və səlləmin yanında səsi qaldırmamağa Allah Teala əmr etdi. Və dedi ki, ey iman gətirənlər, Allah Rasulunun yanında səsinizi qaldırmayın. Və bu ayə nazil olduqdan sonra sahabələr deyərdilər ki, Ömər ibn Xattab radiyallahu anhu danışanda Allah Rasulunu onu eşitmirdi. Hətta dəfələrcə deyir ki, ey Ömər, sən eşidilmirsən, yəni səsin gəlmir. Elə danış ki, mən səni eşidim. Və bu ayə nazil olduqdan sonra Ömər ibn Xattabın danışığı Allah Rasuluna hətta gəlib çatmırdı, onun yanında olduğu halda. Yəni, bax, insan xəta eləyər. İnsan xəta eləməyi eyb deyil. Əksinə, insanın xəta eləməyi onun kamilliyindəndir. Amma xəta eləyən insan elə qayıdar ki, onun xətası yox. Qayıtdığı hal ibrət olar. Ona görə də bəzən bu özü növbəti bir problemlərdən, növbəti bir qəlb xəstəliklərindəndir ki, insanların ümmətin problemlərini danışanda kimsə qıraqdan və yaxud da kimlərsə qıraqdan çıxıb danışacaq ki, məgər sahabələr, məgər tabinlər xəta eləməyiblər? Bəli, eləyiblər. Xətasız Allah Teala heç kim yaratmayıb. Hamı xəta eləyəndir. Hətta Allah Teala öz kitabında öz Rasulü yer üzünə ayaq basmışlardan xeylisi olan Muhammed sallallahu aleyhi və səlləmə insanları belə məsf edir. Qul ana bəşərun mislukum əl-ayə. De, mən də sizin kimi bir bəşərəm. Əgər Peyğəmbər sallallahu aleyhi və səlləmin hökmü həm bu dünyada, həm də Allah qatında buydusa, yerdə qalanlar bəs necə? Amma sadəcə olaraq məsələ insanın xəta eləmək deyil. Məsələ insanın xəta etdikdən sonra halıdır. İnsan ya xəta etdikdən sonra ya xətanın üzərində davamiyyətli qalır və qəlbi korlanır. Və ola bilər insan xəta eləyər və xətadan sonra halı düzələr. Çünki nə qədər sələflər deyərlər ki, nə qədər insanlar oldu ki, xəta etdikdən sonra islah oldular. Yəni, elə bir tövbə etdilər ki, və islah oldular. Ona görə insanın xəta etməyi naqislik deyil. İnsanın xəta etdikdən sonra xətaların üzərində qalmağı naqislikdir. Və qardaşlarım, bu kiçik bir xatırlatma hamımızın bildiyi təbii ki, burada yeni bir heç nə danışılmadı. Sadəcə Allah Teala kitabında buyurur ki, xatırlatmaq möminlərə fayda verir. Və Ömər ibn Xattab radiyallahu anhu hərdən bəzi adamları, hərdən bəzi sahabələri, kiçik sahabələri və yaxud da bəzi tabinləri özünə nəsiyyət etmək üçün çağırtdırardı. Və onlar gəlib Ömər ibn Xattaba radiyallahu anhuya Ömər ibn Xattabın unutmadığı şeyi nəsiyyət eləyərdilər. O da ölüm idi. Və hətta Ömər ibn Xattaba nəsiyyət edəndə bir nəfər nəsiyyətin sonunda dedi ki, Ömər, vallahi cənnət və cəhənnəmdən sonra gediləcək heç bir yer yoxdur. Hara qədər gedəcəksən, vallahi oradan üçüncü gediləcək heç bir yer yoxdur. Və bu sözdən sonra Ömər ibn Xattab radiyallahu anh xəstələnir. Məgər Ömər ibn Xattab radiyallahu anh ölümü unutmuşdu? Xeyr. Məgər Ömər ibn Xattab radiyallahu anh ona nəsiyyət edənin nəsiyyətindən qafil idimi? Xeyr. Əksinə, onlar elə o sahabələrdən dini öyrənmişlər. O kiçik sahabələr, onlardan bu dini öyrənmişlər. Ona görə səlim qəlbin sahibi Allahın dinində olan nəsiyyət ona fayda verər. Necə ki, sahabələrin özlərinə baxsaz görərsiniz ki, dəstəmaz almağı bilən, namaz qılmağı bilən qövm gəlib Allah Rasuluna dəstəmaz soruşurdu. Dəstəmaz almağı bilirdilər onlar. Amma gəlib Allah Rasuluna soruşurlar ki, ya Rasulullah, necə dəstəmaz alaq? Onlar Allah Rasuluna istehza eləmirdilər. Nə də Allah Rasulü ilə boş-boş vaxt keçirməyə üzr istəyirəm. Nə də Allah Rasulunun boş-boş vaxtını almağa gəlməmişlər. Sadəcə onlara bilirdilər ki, elmdə fayda var. Bu Allahın dinidir. Ola bilsin, nəsə başqa bir şey bilmədiyimizi Allah Rasulü bizə görəcək. Ola bilsin ki, mənim Allah Rasulundan soruşmağıma görə bir vəhiy nazil olar. Və ola bilsin ki, Allah məni o elmə can atdığıma görə bağışlayar. Bugünkü ümmətin tam əksi. Ona görə Allahdan istəyirəm ki, bizi az da olsa bu nəsiyyətdən ən birinci özümü və sonra sizi və bütün müsəlmanları kimlər ki faydalanacaqsa və kimlər dinləyəcəksə eşitib faydalanmağı nəsib etsin və Allah Teala ölkəmizi qorusun, əmin-amanlıq diyar eləsin və bizi həmişə xeyrə, istər aşkarda olsun, istər gizlində olsun, fərq eləməz, həmişə xeyrə səbəbkar etsin. Həm bizi, həm də ailələrimizi.
və bizi şər içində həmişə bağlı etsin. Həm bizi, həm də ailələrimizi. Allah ölkəmizi qorusun, əmin-amanlıq diyarı eləsin. Və bu ay bizim üçün fürsət lazım. Çünki bu son Ramazandır. Allahdan qorxan üçün hər bir ibadət sonuncudur. Allahdan qorxan üçün hər bir ibadət sonuncudur. Çünki keçən Ramazandan bu Ramazana qədər nə qədər qardaşlarımız var ki, özümüz onları dəfn eləmişik. Onlar bu Ramazana gəlib çatmadılar. Və bəlkə də bizdən xeyirli idilər. Düz zənnimiz odur. Bu son Ramazandır. Ona görə də qardaşlarım, aqil müsəlman, Allahdan qorxan müsəlman heç zaman fikirləşməməlidir ki, vaxt var, gələn Ramazan da olacaq, gələn Ramazan ibadət eləyəcək. Elə bir şey yoxdur. Bu qeybdir. Allahın qeybinə ümid eləmək olmaz. Allahın qeybinə daha doğrusu üzr istəyirəm, güvənmək olmaz. Çünki Allah Taala yalnız ümid edib ibadət etmək lazımdır. Çünki Allah Taala'nın boynunda vacib deyil onlar. Və sadəcə Allahın rəhmətidir. Və Allah Taala'dan istəyirəm ki, bizi bu Ramazana bağışlasın, əfv eləsin, ailələrimiz də həmçinin, dövlətimizi qorusun, dövlət başçımızı, rəhbərimizi qorusun. Kimlər ki, ona zərər istəyirlərsə, şər istəyirlərsə, Allah olan zərərlərini də, şərlərini də özlərini musallat eləsin. Ən uzun Allah bilir. Və subhanəkallahumma bihamdikə əşhədu an la ilahə illə ənt, əstəğfiruka Allahumma və etûbu ileyk. Bəli.